Hal-hazırda Rəsul. Oy, böyle bağımsızca gözüküyorum sana. Oy, da bu ne da yer buz ya. Aman Allah'ım. Rəsul, ay Rəsul. Rəsul. Başla Rəsul. Ay Rəsul. Boş bakalım bu dördü seçeyim. Boştun ikisinden. Aman Allah'ım, yer buz ya. Bu ne oldu oğlum? Size bir yere çekeyim bak. Güzel ama. Allah bana bak. Eyni vakit çekeyim. Siz de ne çekeyim? Ver başında. Kardeşim bak. Koysan ikisi de eyni vakit. O izlere bak. Ya. Hayat o izledi ya. Buna bak. Qara bak. 21-12 2002-ci ildə 20-ci il. Oy da Rəsul qardı ya. Haçan yağıb bu. Bu nə da? Qara bax ya. Hal-hazırda 21-12-ci 2020-ci ildir. Bir dənə burdan bir görüntülü yığın. Elçi, nə tut mənə? Çölü qoyayım sənin bax kişi başla. Abədi bax, bədərdin qar yoxdur. Buna bax da ayağımızın altını çək. Çək çək bu nə da? Allahın dostun hələ heç belə bir çıxmasın. Gedib o tərəfə çıxmamışıq. Hələ bir aralar yaxşı yerlərdir. Hələ uzaqlardır. Hay. Ha qardaş, mən deyirdim ki, 2 gündür bura döşüyüm. Sən düz deyirsən. Deyir ki, qar yoxdur. Bu nə da? Bura təmiz. Həyat deyir. Rəsul, mən deyirəm, Rəsul, bir amma bax. Buna bax, ay Rəsul. Dedi ki, o bir ağacın bax. Ay da, bu nə dairə Rəsul? Nə oldu mən? Allah, bu nədir? Allah. Hal-hazırda əziz qardaşlarım, dəniz səviyyəsindən 1400 metr hündürlükdə 1700 metr qoyu döşəməkdə döyür. Gözəl amma. Bilə 1700 metr hündürlükdür. 2040 metr hündürlükdür baba. Gəl. 2040 metr hündürlükdür dəniz səviyyəsindən. Bir qoyu keçmiş dəmirçi yolunun üstüdür bura. Dəmirçi bura hara təxminən hara gedir bura? Güldən dəmirçi yolunun üstüdür. Yəni dəmirçi yol baba. Hə, bu nə daha təmiz ekskluziv. Bu ili mən açığım deyim. Bu ili burada belə qar görməmişdim. Yerə bax, yer, yurd hamısı ağ qap bax qar. Buna bax ya. Ay Allah, bu nədir ay qismət? Tərk edilmiş şəhərə oxşayır bura. Tərk edilmiş şəhərə. Allah. Rusiyada şəhərlər var, o qədər maruz olur ki, 50 dərəcə tərk edilmiş şəhəri. Va bura ona oxşayır ha. Sizənliklər donub, oturacaqlar donub. Yerlənsə gedib, bura bax donub yerlənsə. Bura bax ya. Yaxşı, bu qar, gəl yaxşı, yaxşı. Yaxşı, qara bax. Bu ne de ala? Bu ne de ala? Gel bu parça ekstremi görmek. Kısmet hele sen o başının üstünde işlere bak. Allah seni satma. Nesun buna bak. Nesun buna bak. Oy. Oy. Oh. Lan bunun yeri var idi. Bunun yeri var idi. Bunun yeri var idi. Allah sen sakla qara bax. Ay. Qara bax, hələ sən qadu edərəm sən. Nəsən? Nəsən? Heç kimiz bizdən başqa kimsə gəlib desən bura. Bura bax, Rəsul. Bura bax ya. İtə bax, yazıq it, ağ appaq olub qalıb burda. Aman Allah, belə qar var. Küləyə bax ya, bir də oğraşdı, bu gecə bir dənə qar yağacaq. Çox bu özə canavarla gəlmiş ya qismət. Özə canavar maşallah qoşdum qabağın ikisində qısa. Da bu ilə hara deyirsən get da. Hara kefin istəyir get bu ilə. Uçur ey yerə. Dəhşət, dəhşət. Olar, mənfi 7 yox, mənfi hardasa bir 10 var burada. Bravo. Tərk edilmiş yerdə də bura, bura qardaş. Elçinə bax, bəd bax, deyirdi qar olmayacaq, deyir mən getmirəm. Ay can. Sən başını gəlib oradan dönüb qayıda bilərsən, xahiş edirəm. Hara ürəyin üstü. Gəl gözləyirəm sənin başından. Fars ekstrem davam edir. Rəsul gözləyirik, hal-hazırda maşınla gələcək indi. Bu nədir o? Hər yana bax bax. Bu nədir o? Təmiz. Donu bir ağaclar, buna bax. Sızra deyə təmiz. Abatı belə yer orada.
Hadi yanında ne batar, ne batar. Ha bravo, sen, ara batır.